İyulun 1-dən etibarən birdəfəlik plastik qabların idxalı, istehsalı, satışı qadağan edilir. Bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyində iri marketlər şəbəkəsinin nümayəndələri ilə görüş keçirildi. Görüşdə plastik çəngəl, qaşıq, boşqab, qarışdırıcı çubuq və stəkanların qadağan edilməsi, birdəfəlik plastiklərə əvəz edən alternativlərdən istifadənin genişləndirilməsi ilə bağlı mövcud vəziyyət müzakirə edildi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdiri Mehman Nəbiyev birdəfəlik plastik qabların tədricən azaldılmasını və yerinə alternativlərə verməsinin faydalılığını vurğulayıb. Bu məhsullar geniş yayıldığı üçün, çox ucuz başa gəldiyi üçün, yəni onlar satışda və bizim idxal və istehsalda geniş istifadə edildiyi üçün, yəni digər alternativlərin bizim bazara daxil olmasında ciddi maneələr yaranır. Yəni alternativ məhsulların istehlakı və istehsalının genişləndirilməsi üçün həmin bu məhsulların, yəni belə deyək, təbiəti çirkləndirən və çox ucuz başa gələn bu məhsulların qadağan olunması, yəni beynəlxalq təcrübədə olduğu kimi qadağan olunması çox vacib idi. Yəni alternativ eyni zamanda bu çox dəfə istifadə olunan məhsullara da üstünlük verilərsə, yəni bu alternativlər həm kağız, həm kardon, həm ağac materialından bambuq və bir bioplastikdən olan, qida məhsullarından hazırlanan bioplastikdən olan bu məhsulların artıq bizim istehsalçılar tərəfindən idxalı, istehsalı və satışı təşkil olunur. Sektor müavini həmçinin bildirdi ki, ölkəmizdə bir neçə ildir bu məsələ ilə bağlı sahibkarlar tərəfindən işlər görülür və birdəfəlik plastik qabları əvəz edən alternativ məhsul istehsalçılarının sayı artmaqdadır. Görüş zamanı marketlər şəbəkəsinin əməkdaşları ətraf mühitin mühafizəsində əhalinin sağlamlığının qorunmasına maraqlı olduqlarını, bu istiqamətdə həyata keçirilən tədbirlərə geniş dəstək verdiklərini qeyd ediblər. Yəni azaldılması, yəni bu qanunun